Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xalq artisti Flora Kerimova Kanal S'de yayımlanan Xeyirli Akşamlar verilişinin qonağı olub. Bir müddət öncə həmkarı Xalq artisti Niyamettin Musayev ilə canlı efirdə dodaq dodağa öpüşməsi ilə gündəmə gələn sənətkar xanım məsələyə aydınlık gətirib. Sözü gedən videoya dəfələrlə baxdım deyən müğənni maraqlı etirafı ilə diqqət çəkib. Belə şeylər təsadüfən olmur. Dəfələrlə baxmışam. Həqiqətən də kişi ilə dodaq dodağa gəlmişik. Biabırçılıq idi. O ərəfədə kim zəng edirdisə hamıya hesabat verirdim. Belə fikrim olmamışdı.